Salam əziz şagirdlərimiz və abituriyentlərimiz. Azərbaycan dili fənni üzrə çətin və o cümlədən də maraqlı sualların izahı ilə davam edirik. Gəlin 6-cı sualımıza nəzər yetirək. Mübtədaların ifadə vasitəsini nəzərə alaraq düzgün ardıcıllığı müəyyən edin. Arazın o tayında boğulan azərbaycanlılar bir dəfədə olsun yadından çıxmırdılar. Gəlin ekranı biraz düzəldək. Nə etmirdilər? Yadından çıxmırdılar. Kim? Azərbaycanlılar. Azərbaycanlılar isə düzəltmə sözdür. Bu baxımdan ardıcıllığımızda birinci 2 olmalıdır. Və bu baxımdan cavab olacaq ya C variantı ya da D variantı. Ərəb oğlu Məcnun dərdi səndə dil açmış. Nə etmiş? Dil açmış. Nə? Məcnunun dərdi. Üçüncü nöqtəyini söz birləşməsidir. Yəni ismi birləşmədir. Ona görə də 2-dən dərhal sonra 1 gəlməlidir. 2-1 ilə başlayır bizim ardıcıllığımız. Bizim uşaqlar gələcəyin parlaq ümidləridir. Nədir? Gələcəyin parlaq ümidləridir. Kim? Uşaqlar. Hansı uşaqlar? Bizim uşaqlar. Baxın, əgər bizim uşaqlarımız olsaydı, siz bunu 3-cü nöqtəyini söz birləşməsi kimi nəzərə alardınız. Amma fikir verin, əsas tərəf uşaqlar sözündə mənsubiyyət şəkilçisi yoxdur. Ona görə də tərəflər ayrılır. Uşaqlar sözü sadə söz olaraq mübtəda kimi çıxış etmişdir. 2-1-4. Sizin üçün ən uyğun qərarı vermək mənə çətin oldu. Nə etdi? Çətin oldu. Nə? Sizin üçün ən uyğun qərarı vermək. Kimə? Mənə. Burada məstər tərkibi mübtəda vəzifəsində çıxış etmişdir. Bu da fe'li birləşmə hesab olunur. 2-1-4-3 testimizin doğru cavabı C variantı oldu. Əgər bu tipli izahların daha tez-tez paylaşılmasını istəyirsinizsə, həm kanalımıza nəzər yetirə bilərsiniz, çünki kanalımızda belə videolardan daha çoxu var. Həmçinin də abunə ola bilərsiniz ki, biz də bununla bu tipli videoları daha tez-tez paylaşarıq.